Və belə isti havalarda insanlar dincəlmək üçün, sərinləmək üçün birinci növbədə dənizə, Bakı sakinləri təbii ki, dənizə üstünlüyü verir, amma bölgələrdə isə göllərdə, çaylarda çimmək istəyirlər. Həm dənizdə, həm də göllərdə, çaylarda, bütövlükdə, sularda, hətta deyərdim ki, həyətyanın sahələrdə, bağ evlərində, hovuzlarda da suda boğulma hadisələri baş verir. Artıq yay başlayandan onlarla insan məhz sulara, sularda can verib. Küləkli havada isə dənizə getməyin, 4 dost dənizdə batdı. Kimi işləmək üçün, bəziləri də Mavi Xəzərə istirahat etmək üçün üst tutur. Ancaq bəzən Xəzər dənizi şıltaqlıq edib, qoyun açdığı şəxsləri udmağı belə unutmur. Elə ötən gün Çimərliyə istirahata gələn 4 dost, 27 yaşlı Hüseyin Bala Kərimov və onun iş yoldaşları, hələlik soyadları dəqiqləşməyən Zamin, Fərid və Nizami dənizin Pirşağı Çimərliyində boğulublar. Dənizdə batan həmin şəxslər Çimərliyə bu hissədən, yəni nəzarət olunmayan ərazidən daxil olublar. Havanın küləkli olması nəticəsində həmin şəxslərin üçünü dalğa batırıb, birini isə ərazidə olan vətəndaşlar xilas ediblər. Çimərliyin nəzarətçi hissəsində çimərkən boğulan həmin şəxslərdən Fərid sağ çıxarılsa da, təəssüf ki, Zami və Nizamini sağ xilas etmək mümkün olmayıb. Hüseyin Bala Kərimovun dənizdə batıqdan sonra dalğa onu vuraraq sahilindən xeyli uzağa aparıb. Hadisə şahidləri belə deyir. Görək, qışqırıq səsi gəlir o tərəfdən. Qışqırıq elə ki, köməklə batır, həmin boğulanla mən özüm, ikimiz də, boğulan ikimiz, getdi axıra kimi. Gedənə kimi görür ki, dalğa apardı onları arxaya tərəfdə. Fəridi boğulmaqdan xilas edən Kamil Məmmədov deyir ki, dünən havanın küləkli olmasına görə Çimərliyə gələn vətəndaşlara dənizə girməmələrini bildirdi. Çünki Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri həmin ərazidən çox aralıq xidmət aparırlar deyə Kamil Məmmədov bildirdi. Bunlar orada karter var idi, Fövqəladə karterləri. İki nəfər oğlan gəldilər, hələ meydin kişi suyun üzündə idi. Obisi çox batdı, dənizin dibinə getdi, hara getdi, batdı. Sağ olsunlar, uşaqlar oradan Fövqəladə Halların işçiləri gəldilər, ikisini çıxartdılar, gətirdilər, bir də bax, bura çıxartdılar, qoydular, nə qədər baş aşağı tutduq, əyaqlarına göyə qaldırdıq, nəfəs verdik, nə elədik, köpük. Demək olar ki, azmaz gəldi də yəni. Havanın küləkli olmasına görə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri Hüseyin Bala Kərimovun axtarışlarını dayandırmağa məcbur olublar. Hüseyin Balanın qardaşı deyir ki, qardaşım dənizə işdən gedib. Elə ona görə də evdə bundan heç kimi xəbəri olmuyub. Bir gün danışmışdıq, elə gələcəkdi bizə. Sonra dənizə gəldiyini deməmişdi, xəbərimiz yox idi. Sonra bir də mən işdə idim. Xəbər elədilər ki, bəs belə-belə hadisə baş verir. Baxsaq, heç inanmağımız gəlmədi. Elə gəldik. Elə üçü çıxmışdı, elə dənizdə qalan mənim qardaşımdır. Üzə bilirdi? Belə normal, üzə bilirdi, amma tam da elə də yox. Dənizdə boğularaq ölən şəxslərin meyidləri yaxınlarına təhvil verilib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırmalara başlanılıb. Rəşad Vəkiloğlu, Feyruz Rasimoğlu, Space.